Gündəmağit ən son xəbərləri Xəbər Bucaqı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakıda bəzi ərazilərdə söküntü işləri aparılacaq. Bəzi fərdi evlər söküləcək, ətrafda təmizlik işləri görüləcək, əvəzində parklar salınacaq və hündür mələtetəbəli binalar inşa olunacaq. Referansdas xəbər verir ki, Bakı Qudbilvisi in məlumatına görə söküntü və inşaat işlərinə Bakıda keçiriləcək çöp 29 tədbirindən sonra start veriləcək. Bu müddət dekabr ayına və ya növbəti ilin yanvar ayından sonrakı müddəti əhatə edəcək. Belə ki, Bakı şəhəri Xətai rayonu Yusif Səfərov küçəsində Bakı şəhər başpolisi idarəsinin yanı fərdi yaşayış evlərinin və obyektlərin söküntüsü davam edəcək. Ərazidə söküntü işlər başa çatdıqdan sonra park salınacaq. Bu sevirən parkanın davamı olacaq və parkın ərazisi kəyli genişlənəcək. Məlum söküntü işlərinə aparmaq üçün ev və obyekt sahiblərinə 2.3000 manat tarası kompensasiya təklif edilib. Digər söküntü olacaq ərazi isə Bakının Yasamal rayonudur. Bu ərazidə də sakinlərə məxsus fərdi yaşayış evləri sökülərək yerində park işə yolunacaq. Söhbət Təzəpir məscidi ətrafında yerləşən Nizami və Lev Tolstoy küçələrindəki fərdi evlərdən gedir. 250 nömrəli məktəbin aşağı hissəsindən Baş Prokurorluğun binasının arxa hissəsinə kimi ərazidə yerləşən fərdi evlər söküləcək. Ərazidə park salınması nəzərdə tutulduğu üçün heç bir yaşayış binası işə yolunmayacaq. Yaşayış evləri söküləcək vətəndaşlara minimum 2000 manat kompensasiya verilməsi nəzərdə tutulub. Evlərin qiymətinin sabit olmadığını nəzərə alsaq, bu məbləğ daha yüksək ola bilər. Kompensasiyanın dəqiq məbləğini Maliyyə Nazirliyi müəyyənləşdirəcək. Qəsəmal rayon icra hakimiyyətindən ətibliyə verilən məlumata görə, hələlik görüləcək işlərlə bağlı detallı məlumat yoxdur. Ətay rayon icra hakimiyyətinin şöbə müdir Epənahimanovun verdiyi məlumata görə isə vətəndaşların evinə xüsusi şirkətlər qiymət qoyur. Hər hansı sakinin narazılığı olarsa, fəaliyyət göstərən xüsusi komissiya qanun çərçivəsində məsələni həll edəcək.